Türkiye'nin Medipol Üniversitesi'nin Tıp Fakültesi'nin profesörü Fevzi Safa Dereköy koronavirüsün insana yarasalardan yok, donuzlardan kestiğini iddia eder. Bigaz'ın haberler.com'a istinaden verdiği habere göre o koronavirüsün 1960'cı yıllardan beri donuzlarda birçok enfeksiyaya sebep olduğunu deyir. Onun sözlerine esasen daha önce donuzlarda koronavirüs epidemiyası zamanı müşahede olunan bütün alametler indi insanlarda görünür. Bu hastalık hem canlı donuzlardan hem de donuz mahsullarından ve onların peyninden geçmiş olabilir. Dünyada donuz eti ihracının 39% Çin'e mahsustur diye profesör vurgulayıp, onun iddiasına göre bu virüsler ABŞ'ın ithal ettiği donuz tercibli gıda ve dermanlarla yayılmış olabilir. Dereköy epidemiyanın ABŞ'ta süratle yayılmasını məhz bununla izah edir. O iddia edir ki, Müslümanlar ölkələrində, xüsusən Türkiyədə xəstəliyin daha az olmasının səbəbi virusun donuz məhsullarından yox, yalnız nəfəslə keçməsidir. Donuz əti və donuz məhsullarından istifadə edən qəlbdə virus mədə və bağırsaqlara çökür. Bu isə onu daha da ölümcül edir. Professor donuz infeksiyalarının pişik, it, quş və hətta toyuqlara da keçə bildiyini deyir. Marketlərdən alınan və daxilində protein olan it pişik yeməkləri də yoluxma riski yaradır, deyə Dərəköy ev heyvanları saxlayanlara xəbərdarlıq edib.